Modernas saytı jurnalist Səfura Çərkəz qızının Qafqaz Müsəlmanlar İdarəsinin sədri Şeyxülislam Hacı Allah Şükür Paşazadədən illər öncə aldığı müsahibəni ilk dəfə yayımladı. 1999-cu ildə Sevdallar adlı kitabında yer alan müsahibənin bir hissəsi isə olduqca maraqlı, ancaq təəccübləndirməyən bir şey oldu. Təəccübləndirməməyin səbəbi isə Hacı Allah Şükür Paşazadə tərəfindən belə çıxışlara görməyə öyrəşməyimizdir. Belə ki, jurnalistin 1999-cu ildə Milli Məclisdə çoxarvadlılıqla bağlı bir ara səsküyə səbəb olan, amma qərar qəbul olunmayan müzakirəyə Allahşükür Paşazadənin münasibətini öyrənmək istəyəndə isə Şeyxülislamın bu barədə açıqlaması belə oldu. Belə ki, Paşazadə çoxarvadlılıq Allahın Quranda buyurduğu qanundur deyə cavab verdi. Şəriətdə 4 arvada qədər evlənmək olar, amma çoxlu şərtləri var. Gərək arvadların hamısına ədalətli olasan, eyni cür sevəsən, mənəvi, maddi, şəhvani tələblərini bərabər ödəyəsən. İkincisi, şəriətə görə birinci arvadın uşağı olmursa, ya keçici xəstəliyi varsa, kişi ondan icazəsiz ikinci arvad ala bilər. Əgər bu səbəblər yoxdursa, ikinci arvad almaq üçün mütləq birincinin icazəsi olmalıdır. Üçüncünü almaq üçün isə hər iki qadının icazəsi olmalıdır. Dördüncü də elə. Şərtə görə bəzi məqamlarda çoxarvadlılığın müharibələr zamanı nəsil artımı üçün vacib olduğunu qeyd edən Paşazadə özünü də bu siyahıya salmağı yaddan çıxartmadı. Belə ki, o şəriətə görə şeyxin neçə arvadı olmalıdır sualına Quranda nə yazılıbsa şeyxə daiddir. Amma şeyxinizin bir arvadı var, ikincisinə, üçüncüsünə də ehtiyac duymur deyə bildirdi. Müharibələr zamanı nəsil artımı üçün vacib olduğunu və bunun Quranda yazıldığını bildirən Paşazadə bir şey unutmuşdu ki, dediklərinin qətiyyən nə dinlə, nə də İslamla əlaqəsi yoxdur. Belə ki, çoxarvadlılıq İslamdan xeyli əvvəl cahillik dövründə ərəblər arasında çox geniş yayılmışdı və həmin dövrdə kişi istədiyi sayda qadınla evlənə bilərdi. O zaman qəbilə və ailələrin gücü ilk olaraq adamların çoxluğu ilə ölçülürdü. Buna görə çox evlilikdə işçi sayının çoxalması və qəbilələr arası müharibələrdə həlak olanların yerini doldurmaq məqsədi güdülürdü. Çox evlilik İslamdan əvvəlki ərəblərdə qüvvət və sərvətin, fəxr və etibarın bir qadınla evlənmək isə zəiflik və kasıbçılığın simvolu sayılırdı. Əgər Şeyxülislam həqiqətən Quranı oxusaydı, ya da dərk edərək oxusaydı və buna peşə kimi baxsaq, ən azından öz sahəsində məlumatlı olsaydı, bilərdi ki, İslam dinindən əvvəl həddindən artıq çoxarvadlılıq olub. Din isə daha çoxarvadlılığın qarşısını almaq üçün bunu çərçivəyə salıb. Qeyd edək ki, çoxarvadlılığın dində olub-olmaması, Quranda buyurulması ilə bağlı bir çox ilahiyyatçılar zamanla fikirlərini bildirib. Dini ekspert Elşad Mirinin də bu məsələ haqqında fikirlərini öyrənəndə isə, görürük ki, Paşazadənin dediklərinin heç bir dinlə yaxından uzaqdan əlaqəsi yoxdur. Bilirsiniz necədir? Bu məsələdə biraz geniş açıqlama olsaydı daha yaxşı olardı. Nəyə görə? Çünki Quran-ı Kərim təsəvvür edin, 6236 ayədən ibarətdir. Bu ayələrin 6236 ayənin cəmi cümlətanı bircə yerdə, o da bir ayənin içində bu məsələyə icazə verildiyi qeyd edilir. Bu da, baxın, çox maraqlıdır. Bu da təsəvvür edin, birbaşa ayədə o cürə bildirilmir. Quran-ı Kərimin 4-cü surəsi var, Nisa surəsi. Nisa surəsinin 3-cü ayəsində. Həmin orada da ayənin əvvəlində yetim qızlardan bəhs olunur. Yetim qızlar. Sual yarana bilər ki, bu yetim qızların 3-cü evliliklə əlaqəsi nədir? Yəni bu, ümumiyyətlə bu məsələ icazə verilməsinin birinci səbəbi nəzərə almalıyıq ki, savaş anı ilə, savaş dövrü ilə, yəni müharibə şəraiti ilə əlaqəli olan bir məsələdir ki, əgər sizin nəzdinizdə hər hansısa himayənizdə yetim qızlar qalırsa, onlarla mallarını əldə etmək üçün evlənməyin əvəzinə, onlarla evlənməyin, başqası ilə evlənin. Yəni, ikisi ilə üçünə evlənə bilərsiniz. Amma orada da nə deyir? Deyir ki, ayənin özündə, yəni ayəni kəsmək olmaz. Deyir, əgər onlarla ədalətli olmayacağınızdan çəkinərsinizsə, onda biri ilə evlənməyiniz daha yaxşıdır. Biri ilə evlənməyiniz. Bax, bunu demək lazımdır. Orada təəssüflər olsun ki, o müsahibədə bu deyildir. Məsələn, Peyğəmbərimiz özü təsəvvür edin, evlənəndə ilk evliliyində 25 il həmin o xanımla tək yaşadı. İkinci dəfə evlənmədi. İcazə verildiyi halda, həmin o cəmiyyətdə müsbət qarşılandığı halda. İkinci 53 yaşından sonra evlənməyə başlayır. Niyə onu da deyim? İkinci evliliyi Xədicə anamız vəfat edəndən sonra 3 illərim də evlənmir. 3 illərim də bekar qalır.
yəni dul olaraq yaşayır. Sadəcə olaraq ondan sonra ona gəlib təklif ediləndə ki, ailəm var, uşaqlarım var, sən özün insanlara haqqı dəvət eləyərkən ailə ev işlərində həyata keçirmək üçün bu proses lazımdır. İkinci evlilikdə dəfələrlə evli olmuş, uşaqları olan başqa bir dul qadınla evlənir. Yəni 53 yaşında ilk dəfə Peyğəmbər evlənir. Ondan sonraki digər evlilikləri isə Peyğəmbərin şəhvət evliliyi deyil, şəfqət evliliyidir. Yəni, bunun altını bir dəfə çəkirəm. Peyğəmbərin ikinci xanımdan sonraki evliliklərin demək olar ki, hamısı heç biri şəhvət evliliyi deyil, şəfqət evliliyidir. Məsələn, bu günlərim bir xanımla evləndiyi zaman Peyğəmbər həmin xanımı sadəcə kəbin kəsilir. Peyğəmbər onu öz evinə gətirmir. O xanımın evi var, dul qalıb, əri öldürülüb döyüşdə və s. Hər hansısa bir formada tək qalıb, övladları var. Peyğəmbər onları himayəsinə götürmək üçün sadəcə olaraq kəbin kəsdirib. Qeyd edək ki, Peyğəmbərin özü qızı Fatimə ilə evli olan Əliyə ikinci dəfə evlənmək istədikdə icazə verməyib. Peyğəmbərimiz qızı kədərlənməsin, üzülməsin, pis olmasın deyə kürəkəninin ikinci arvad almaq istəyini qəbul etmir. Peyğəmbər bildirir ki, Əli ikinci dəfə evlənəcəksə, onda Fatimədən boşansın və istədiyi qızla evlənsin. Peyğəmbər öz qızına bunu rəva bilmirsə, digər müsəlmanlar dörd qadınla evlənməyi fəxirlə, iftiharla necə qeyd edə bilərlər? Bu maraqlıdır. Buradan belə bir şey ortaya çıxır ki, Şeyxülislam Quranı oxuduğu başqa kitab ya da jurnallarla qarışdırıb. Hadisənin üstündən 21 il keçməsinə baxmayaraq, bugünkü çıxışlarından da görünən odur ki, Allah şükür Paşazadənin beynindən yazgış keçməyib. Belə bir şey deyilməsini, təbliğ edilməsinin Qafqaz Müsəlmanlar İdarəsinin sədri tərəfindən edilməsi işin təzadlı tərəfidir. Bunu bilməyərəkdən deməsi isə daha pis vəziyyətdir.